İbrət güclə, malla deyil. Bu qüvvət, bu güc, bu sərvət onlara heç bir fayda verməz. Necə ki, ayələrdən gördük. Və Allah subhanahu wa ta'ala bizə bəyan elədi ki, onlara mal dövləti, qüvvəti onları istidrac eləməkdən ötürü verir və onlara möhlət verir, onları istidrac eləyir. Onlar Allah Taala verir, küfr edirlər, verir, küfr edirlər, verir, neynirlər? Özlərinin günahlarını, zülmlərini artırırlar və bununla Allah Taala onları tədricən məhvə sürükləyir və Allah subhanahu wa ta'ala onları yaxalayanda da birdən-birə şiddətli əzabla yaxalayır. Allah Taala verdi, günahlar elədilər. Allah Taala bütün nemətlərin qapısını açdı. Elə bildilər ki, bu yaxşıdır. Bu günahları etməyə görə Allah Taala bu nemətləri verib. Allah Taala nə deyir? Özlərinə verilən nemətlərə sevindikləri vaxt onları qəflətən yaxaladıq və onlar məhrum oldular.